Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində. Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində 2 sotda inşa olunmuş 3 otaqlı, 6 qarajlı belə bir gözəl həyət evi təqdim edəcəm sizlərə. Həyət evin təmiri təzə başa çatıb, təmirdən sonra yaşayış olub, keyfiyyətli təmir olunub və keyfiyyətli tikinti aparılıb. Tikinti ilə bağlı olan video görüntülər lazım olsa, evə baxandan sonra ev sahibi tərəfindən videosu var, göstəriləcək pabu hissəsi gördüyünüz kimi qonaq otağı da altı garajdır. Gözəl karkas fundament betonu var. Yəni daunu 40-ə 50-yə karkas fundament betonlandır. Bu hissəsi garajdır. Gördüyünüz kimi garaj hissəsi də pamentlə üzlənilib. Həyəti də genişdir. Bir daha ünvanı təkrarlayım ki, Masazır qəsəbəsində Yeni Vaxt yaşayış kompleksinin yaxınlığında yerləşir. Ya sonunda məktəb, bağça var. Bu hissə ağac gül üçün nəzərdə tutulub. Darvaza giriş hissəsidir. Ətraf tam yaşayışdır. Burada bizdə mess ağac əkmək üçün yer qoyulub və evin yanına keçmək də mümkündür. Bu da evin bu hissənda olan ümumi görünüşüdür. Üzürlü sayın, birəs küləklə havada da çəkiliş edildi. Evin də pilləkən hissəsidir, yuxarı qalxan bir qədər sona qədər əzləsaz. Aşağı mərtəbəni göstərəndən sonra yuxarıda olan xərayt hissələri göstərəcəm. Bu mənzilin, bu həyət evinin qiyməti video görüntünün məlumat yerində olacaq. Və aşağı hissədə əlavə belə bir boş bir ərazisi var. Divar ağardılıb, göründüyünüz kimi betondur və bu hissəsində monolit betondur. Çox keyfiyyətli iş görülüb. Ən əsası dodur, tam qoşa daşla tikilib. 1-ci mərtəbədə belə bir əlavə çölçür -çöl, nəzərə tutulmuş bir ayaq yolusu var. Sənədlərimiz tam qaydasında da çıxarışımız var. Qanunata əlavə bədəli qəsd olacaq. Burada da əlavə belə bir boş ərazisi var. Özünün pəncərəsi var, 3 ədəd. Aşağıına cərəyan xətləri atılıb, işıq atılıb, kombi üçün yer qoyulub keyfiyyətinə söz ola bilməz. Evin iç in kvadratı 100-105 kvadratə yaxındır. Və bu ünvandan çıxıb sizlərə yuxarıda olan şəraiti göstərəcəm. Ev qanuni çətadır. Və belə bir üs görünüşi də son dəfə sizlərə göstərim. Qiymət video görüntülə məlumat yerindədir. Gözəl endirim olacaq alacağıq baxandan sonra. Və bu hissədən sizlərə Yeni Başı kompleksini göstərim binalar da, orada məktəb də var, marşrut da var şəhərə gedən, metroya, Əcəmiyyəyə gedən. Ətrafda tamam yaşayışlı gördünüz ki. Və keçibsinə olan şərti göstərəcəm. Heydəvin dəhliz hissəsindəyik. Döşəmə granitdir, granitin altında tam istili poludur. Gördünüz ki, proyektə ilə Leninqrad proyektidir, qapılar dəhlizə açılır. Dəhlizin bu hissəsindən giriş qapı hissəsini göstərim. Çox gözəl səliqəli təmirli bir evdir. Evin tamla birləşən tərəfində də kəməri var, beton kəməri var. İstirəm böyük bir mətbəximiz var. İlk olaraq mətbəxi göstərəm sizlərə. Belə bir gözəl, həcmli mətbəxdir. Bu da döşəmə granitdən alta istilik poldi. Pəncərəsi də birbaşa öz həyətinə baxır. Çox gözəl bir yerdə olanlara qismət alan Allah xeyirini versin. Və mətbəxlə üzbəz, çox rahat əlverişli bir yerdə yerləşir qonaq otağımız. Koridor otağımızda qapısı, demək olar ki, qoşa qapı kimi qapılar qoyulub. Və belə bir qonaq otağımız var. Burada elektron kamin qoymaq üçün yer nəzərdə tutulub. 3 ədəd pəncərəsi var. Kombi xətləri hamsi ayrı-ayrıca çəkilib. Döşəməsi də yaxşı keyfiyyətli laminatdan istifadə olunub. Belə bir qonaq otağımız var. Əvvəl dediyim kimi evimiz 3 otaqlıdır. Burada bu həyət yeridir. Böyük yataq otağını göstərəcəm sizlərə. Sözün həqiqi mənasında böyük yataq otağıdır. Yataq dəsti daha şəklində yerləşəcək. Evimizin qiyməti videoda göstərilən məlumat yerindədir. Bir dəfə məlumatı təsdiq edə bilərəm. Bu həyət Yeni Başqa Yaşayış Kompleksi arasında yerləşir, Masazır qəsəbəsində. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın. Bu da evin hamam otağıdır. Tam təmirdir. Havalandırma sistemi qoyulub, burada duş kabinəsi yerinəzədə tutulub, kombi şokatı yer qoyulub. Su şifqaz daimidir, kanalizasiya mərkəzidir. Bir daha təşəkkür edib ki, yaxınlığında məktəbi və Meymər Azəm metrosuna gedən mərcudlar. Qiymətə görə görünür məlumat yerindədir. İlk hallacıya gözəl endirim olacaq. Bu da mənzilimiz, bu həyət evinin sonuncu yataq otağıdır. Sonuncu izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın.